Bugün yerli vakla saat 08:15:41'de Altağaç stansiyasından 51 km şimal-şərqdə Xəzər dənizində zəlzələ qeydə alınıb. Bu barədə Lentaza Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin Zəlzələlərin Tədqiqatı Bürosundan məlumat verilib. Belə ki, zəlzələ Altağaç, Siyazən, Quba, Qusar, Xaçmaz, Şabran, Qobustan, Abşeron yarımadasında bəzi yerlərdə 5, bəzi yerlərdə 3 bala qədər hiss olunub. Zəlzələ ocağının dərinliyi 70 km'dir.